İkinci əməliyyatda hamısını qoyacağım. Çünki öz səhvim oldu. Salam dostlar, hər biri salamlayıram. Bu günləri dostlar, yenə də marafonumuzu davam edirik. 6-cı gün olmalıdır bu günləri, səhv eləmirəmsə. Bəli, xırda-xırda 13 dollarla başlamışıq. Gedirik inşallah, məqsədimiz böyüdür, 1000 dollara gedirik. Az-az xırda-xırda, artıq 6-cı gündür ticarət eləyəcəyik. Keçən ticarətimiz çox çətin oldu. İstəsən yuxarıda video qoymuşam, baxa bilərsən dostum. Videoya sona qədər bax, çünki çox maraqlı olacaq. Yəni çünki bazarda vəziyyət çətindir, ona görə də çətin vəziyyətlərdə ticarət eləmək də maraqlı alınır və çətin alınır. Ona görə də getdik dostlar. İlk öncədən bir like istəyəcəm səndən dostum. Və mən keçirəm ticarətə. Deməli belə, görək bizdə nə var, nə yox burada uşaqlar. Tak, görək necədir vəziyyət. Görürük ki 46%-dir burada. Yaxşı situasiyadır. Normal situasiyadır. Belə eləyək də, 2 dəqiqəlik də ticarət eləyək. Görək necə olacaq. Dostlar, deməli həmən bu brokerə mən linki aşağıda saxlamışam. Keçid alıb qeydiyyat eləyə bilərsiniz. 35%-ə qədər bonus saxlamışam sizə ilk depozit üçün. Deməli belə. Fake saytlar çoxdur. Mən özüm bu dəqiqədə girəndə uşaqlar, yəni belə qırmızı bir ikonkası var. Kopya Quotex-ə oxşuyur. Amma Quotex deyil. Yəni belə bir yerlərə düşə bilərsiz. Deməli dostlar, burada əməliyyatı açıram mən qayıdış strategiyasına uyğun. Çünki bizim necə deyirlər, kursumuz var. Orada qayıdış strategiyası var. Burada həmən o strategiyaya uyğun keçid alıram uşaqlar. Əməliyyatı açıram 2 dəqiqəlik müddətində dostlar. Bu günlərdə biraz ehtiyatlı olmaq lazımdır. Çünki ekonomika çox hərəkətdədir. Həm valyuta bazarında, həm kriptovalyuta bazarında. Yəni vəziyyət bu dəqiqə biraz gərgindir deyə hamısı da bazara təsir eləyir və biraz çətin olur ticarət eləmək. Amma eləyirik dostlar. Yəni kriptovalyutada investisiyamızı eləyirik. Orada da arada belə futureslarla uşaqlar ticarət edirlər Milyonarisiz klubda. Amma belə investisiyalar öz yerindədir həmişəki kimi. Amma belə də ki, hər gündəlik qazancımız üçün də Quotex bizim köməyimizə çatır, şükür olsun. Burada faiz də yaxşıdır. Yenada. Görək başqa yerdə nə var? Başqa yerdə nə var? Burada 85%-lik. Burada uşaqlar, gecikdim biraz, gecikdim. Birinci əməliyyatı riskə atıram, mənim strategiyam olduğu üçün. Mən belə ticarət edirəm uşaqlar. Deməli, belə eləyək, 4, 4, 8, 12. 12 dollar qoyacağım mən ikinci əməliyyat üçün. Deməli, 48 idi bizdə. Keçən dəfə biz başladıq hardasa 30-dan, elə bil ki 18 dollar qazandıq. Çox böyük profitdir bu balans üçün dostlar, yəni çox böyüdü. İndidən deyim ki, mən bu əməliyyatlar uşaqlar, bunlar öyrədici deyil, bunlar sadəcə göstərmək üçündür ki, yəni necə eləmək olar, nətər eləmək olar, az balansı riskə atıb belə qaldırmaq üçün. Bu o demək deyil ki, həmişə belə ticarət eləmək lazımdır. Bu aqressiv ticarət sayılır uşaqlar, aqressiv ticarət sayılır bu. Və burada nə money management var, nə risk var, heç bir şey yoxdur burada. Burada ancaq risklər böyük eləyərək, risk management yoxdur məsələn burada. Burada ancaq biz böyük risklər eləyərək hansısa bir irəli getmək istəyirik və dostlar, bu sizin üçün ilk başlayanda belə başlamaq olmaz, məsləhət görmürəm. İlk başlayanda maksimum siz 1 dollarla. Yəni 1 dollar həm minimumdur sizin üçün, həm maksimumdur. Ondan sonra artıq öyrənirsiniz xırda-xırda az-az strategiyalar qurmağa, öyrənməyə. İstəyənlər kursdan istifadə eləyəcək, istəməyənlər videolara baxıb nəsə götürəcək. Yəni YouTube-dakı bizim videolardan da çox şey öyrənə bilərsiniz. Yəni öyrənən uşaqlar da var, heç bir problemsiz. Deməli, aha, ikinci əməliyyatımız da bizim çox qəşəng bir plusa gedir. Deməli belə.
Burada görürük ki, aldatdı bizi, yəni göstərdi ki, aşağı gedir, sonra qayıtdı, arxaya getdi. Amma bu dəqiqə bizdən başqalarını da aldada bilər. Yəni bu dəqiqə göstərər ki, güya buradan dönür və davam eləyəcək aşağı. Yəni belə bir yeni gələnləri də qorxuza bilər burada, yəni. Belə bir situasiyada baş verə bilər burada. 3 əməliyyatımız olub uşaqlar. Bunu bir dəqiqə eləyək. 4 dollarla. Yəqin ki bu əməliyyatımız plus olacaq bizim. Burada gözləyəcəm mən bir dənə situasiyanı. Çünki biraz gözləmək lazımdır burada. Düzdür, atmaq olar birinci əməliyyatı riskə. Amma yox. Yaxşı ki elə. Amma ata bilərdim, qəşəng də ata bilərdim riskə. Və burada mən nə edəcəm uşaqlar? Burada mən belə bir risk eləyəcəm. Aşağı keçid alacam. Aşağı keçid alacam, dostlar. Çünki burada da görürəm ki, qalxış düşüş və həmən o qalxış düşüşü bura kimi gözləyirəm elə mən. Yəni belə aşağı gəlməyini minimum bura kimi heç olmasa davam eləyə bilər və biz də həmən qalxış düşür. Əgər bu əməliyyat da bizdə plus olsa bəs eləyir, çünki ehtiyac yoxdur artıq, yəni bu balansa görə qəşəng ticarətdə. Əgər minus olsa davam eləyəcək. Deməli belə. Aha. Görürük ki, hələ ki davam eləyir. Çünki burada 2 dənə switchə olub. İndi mən gözləyirəm. Bir dənə yer var, ora çatsın əgər. Çatsa əgər mən istədiyim yerə, mən artıq ikinci əməliyyatımı açacağım. Çox güman ki, inşallah çatmaz. Buradan elə gedər aşağı. Aşağı gedəcək, sadəcə vaxtımız çatmaya bilər, yenə də deyirəm. Aha, görürük ki, baxın, burada da pin barlar olub. Yəni, bəzən deyə bilərsiniz, pin bar bir dəqiqəlik də o qədər də işləmir belə şeylər. Ona görə biraz realist olaq. Ona görə deməli nə etmək lazımdır. 33 saniyəmiz qalır. Bu dəqiqə vux deyə bir dənə belə bir biz hazır saxlayım mən burada. Bir dəqiqə eləyəcəm. Çünki bax vux deyə gedə bilər aşağı bax belə. Bu dəqiqə çox maraqlı situasiyada hal-hazırda. Hərəkətlərə baxın siz. Hərəkətlərə baxın. Ayda çatmadım. Çatmadım dostlar. Qəşəng idi, amma onu tuta bilmədim mən. Onu tuta bilmədim. Deməli, ikinci əməliyyatda hamısını qoyacam. Çünki öz səhvim oldu. Çətinə getdi. Hərəkət çətinə getdi. Bir dəqiqəli açmışam ki, istəyirdim həmən o impulsu tutum. Tuta bilmədim, gördünüzmü? Yenə də görürük ki, həmən ki, situasiya təkrarlanır və gedir qiymət aşağı, həmən o mən dediyim yerə kimi gedəcək. Uşaqlar, burada mən qumar oynamıram. Mən burada sadəcə görürəm, bu vəziyyəti görürəm. Başa düşürsünüzmü? Yəni, burada işi bilməyən adamlara bu qumar kimi gəlir. Amma sizə bir şey deyim ki, fərqi yoxdur. Siz binardasızmı, forexdəsizmi və yaxud da ki, futuresdasızmı, fərq eləmir. İşi biləndən sonra profesionallaşırsınız orada. Fərqi yoxdur hansı işdəsiz siz. Fərqi yoxdur. Gələ, necə 48 dollarla başlamışıq biz, artıq 57 dollardır. Yəni, bu balans üçün həddindən çoxdur. Həddindən çoxdur bu balans üçün. Hamısı da bizdə plus idi. Sadəcə, burada belənçinə bir burulğana düşdük. Ona görə də belənçinə bir vəziyyət oldu. Bu dəqiqə biz ticarəti saxlaya bilərik, amma dostlar, gəlin biraz davam eləyək. Eybi yox, biraz da risk eləyək. Heç olmasa, gəlin 60 eləyək balansı. Deməli, neçə ilə başlayaq? Artıq 5 dollarla başlayaq. Bir dənə əməliyyat açaram mən indi. Bu dəqiqə bir dənə əməliyyat açaram. Və bunu açaram mən, dostlar, 2 dəqiqəlik aşağı. 2 dəqiqəlik aşağı, amma yenə də deyirəm ki, çox mənasız yerdə girmişəm.
Çünki gözləmək lazımdır normal bir yerdə girmək üçün. Əgər siz video çəkmirsiniz, özünüz rahat ticarət eləyirsinizsə, siz mənə baxmayın dostlar. Siz necə deyirlər? Özünüzə necə rahatdırsa elə ticarət eləyin. 5 dəqiqəli, 3 dəqiqəli ilə yox. Normal bir time frame seçin. 5 dəqiqəlikdə analiz eləyin, məsələn, keçid alın, 15 dəqiqəlikdə əməliyyat açın, yəni belə bir şeylər eləyin. Mən çünki video çəkirəm, mən risklərim çoxdur mənim burada, həm danışıram, həm fikrim dağılır, həm... Tak... Burada mən intensiv aşağı gedən bir şam gözləyirəm. Çünki hərəkət intensiv aşağı gedir. O bir yana. Gəlin 5 dəqiqəlikdə baxaq. 5 dəqiqəlikdə baxaq. 5 dəqiqəlikdə tam başqa bir kartinadır. Düzdür. Burada da maksimumlar minimuma doğru gedir. Burada bəli, şam gözləyirəm. Mən qırmızı bir şam gözləyirəm. Belə bir uzun bir şam gözləyirəm uşaqlar. Tarix təkrarlanır. Sadəcə bunu biraz öyrənib təkmilləşdirmək lazımdır. Vəsə. Yəni burada elə bir fantastik bir şey yoxdur. Ay, mən bunu eləyə bilmərəm. Ay, nə bilim, nə eləyə bilmərəm. Məqsədin varsa eləyəcəksən, niyə də eləməyəsən ki? Eləyənlər heç biri səndən artıq deyil. Burada çox çətin bir andır. Baxın, görürsünüzmü şamları necədir? Bax, belə bir şamlardan sonra mən burada qırmızı uzun bir şam gözləyirəm. Belə bir hərəkət gözləyirəm aşağı. Sadəcə o hərəkət biraz uzana bilir. Başa düşürsünüzmü? Amma o hərəkəti mən gözləyirəm, bu dəqiqə baba belə getməyini gözləyirəm, bunun aşağı, hoppa, gəlir, görürsünüz, elə bir özüm çağırıram onu. Gördünüz, əməliyyat plus $61, fiso dostlar, məqsədimizə çatdıq. Çünki biz $13-dan başlamışıq və gedirik, hal-hazırda məqsədimiz $100-dır. İnşallah $100-dan sonra məqsəd olacaq, məsələn, $500, 500-dən sonra da ki, 1000 olacaq, fiso. Video baxdığınız üçün təşəkkürlər dostlar. Videonu bəyənməyi, şərh bildirməyi unutmayın. Çünki dostlar, necə deyirlər, siz nə qədər dəstək olsanız o qədər video qabağa gedəcək. Həm də ki, bizim 10K-da bizdə olacaq marafon. Üzr istəyirəm, marafon nə idi? 10K-da bizdə olacaq konkurs. 100 manat bizdən hədiyə qazana bilərsən inşallah. Çünki hər videonun altında olan şərh seçiləcək, istənilən bir video seçiləcək və onun altında olan şərhi robot seçir. Yəni, biz seçmirik, robot seçir və qalib elan olunur canlı yayımda. Bizdə elə bir şey yoxdur ki, bəlkə də yeni baxırsan kanala, deyə bilərsən ki, özünkin seçir. Yox, bizdə elə şey olmur, çünki bizdə videolar da var, girib baxa bilərsən necə seçilir qalib və yəni elə bir şey bizdə yoxdur. Canlı yayımda da birbaşa hesabınıza göndəririk, yəni həmən pulu. Sonra nə deyim, bu videodan gəldiyini desən, məsələn, aşağıda Instagram səhifəmiz var bizim, bütün müraciətlər ora. Bu videodan gələnlər üçün imanlı kursa, məsələn, həmən bu işin kursuna 50% endirim var birbaşa, əgər videodan gəlmirsənsə, sadəcə deyirsən ki, İsmail bəy, mən videoya baxıb gəlmişəm və bu sözü eşitmişəm, fəsio. Hə, bir də bir şey deyim, yadımdan çıxmamış. Həmən kursu əldə eləyən adam birbaşa Uğur Kapital qrupuna əlavə olur. Uğur Kapital qrupuna pulsuzdur keçid. Ora siz kursu əldə etmədən də keçid ala bilərsiniz. Bir-iki dənə nüans var. Yazın, onları öyrənin. Ondan sonra da Uğur Kapitala da keçid alın. Hal-hazırda mən Uğur Kapitala gedəcəm. Analizlərimi verəcəm. Uşaqlar baxacaqlar əməliyyatlarını açmaq üçün praktika eləyəcəklər dostlar. Belə. Bugünlük bu qədər. Baxdığınız üçün bir daha təşəkkürlər. Videonu bəyənməyi və paylaşmağı unutmayın dostlar. Çox sağ olun, hələlik.